Türkiyə Xarici İşlər Nazirliyi Kosovanın şimalında baş verən hadisələri narahatlıqla izlədiyini açıqlayıb. Bu barədə APA İnformasiya Agentliyi xəbəri ayıb. Xarici İşlər Nazirliyi ilə bildirilib ki, bu hadisələr regional təhlükəsizliyə və sabitliyə ziyan vurur. Türkiyə tərəfləri zorakılıqdan çəkinməyə, gərginliyi artıracaq addımlar atmamağa çağırıb. Eyni zamanda regionda davamlı sülh və sabitliyin bərqərar olmasına ancaq dialoqla nail olmağın mümkünlüyünü bəyan edib. Bu barədə Amerika Birləşmiş Ştatları Kosovanın Serbiya ilə gərginliyi hərəkətlə məqtaidə davam edib. Birləşmiş Ştatların dövlət katib heyəti Antony Blinken bildirib ki, tanınmamış Kosovanın şəhər administrasiyasının binalarına hələ keçirmə cəhdləri Belqraddakı hakimiyyətlə gərginliyi daha da artırır. O, Vaşinqtonun və Kosovanın Avropadakı tərəfdaşlarının tövsiyələrinə zidd hərəkətləri qətiyyətlə pislədiyini bildirib. Bu hərəkətlərin gərginliyin kəskin və lüzumsuz artmasına səbəb olduğunu deyən Blinken, sözü gedən hadisələrin Kosova ilə Serbiya arasında münasibətlərin normallaşdırılmasına çümə etmə səylərinə xələl gətirdiyini vinatxlıyıb. Dövlət katibi rəsmi Vaşinqtonun Kosova ilə iki tərəfli münasibətlərinin də təhlükə altına düşəcəyinə eyham vurur.